Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bu gün sizlərə çox dadlı, ləzzətli pide resepti paylaşacağam. Buyurun, başlayaq. İlk öncə xəmiri hazırlayırıq. Bunun üçün bizə lazım olacaq 4 stəkan ələnmiş un. Onu da qeyd edim ki, stəkan ölçüm 200 ml-dir. 1 paçka maya, 1 yemək qaşığı şəkər tozu, 1 ədəd yumurta, 1 çay qaşığı duz, 1,5 stəkan süd. Bir arpa dod istəyən ilıq su. İlk öncə mayanı aktivləşdiririk. Qaba südü, suyu, şəkər tozunu və mayanı əlavə edib qarışdırıb 5 dəqiqə gözləyirik. 5 dəqiqə keçdi. İndi isə bir ədəd yumurtanı, duzu və unu da hissə-hissə əlavə edib yumuşaq, ələ biraz yapışan xəmir yoğururuq. Belə, ələ yapışan xəmir olmalıdır. Çalışın ki, xəmir ələ yapışır deyə çox un əlavə etməyin. 2 yemək qaşığı duru yağ əlavə edib xəmiri yumru formaya salıram. İndi isə üzərinə örtüb 1 saat mayalandırıram. İçlik üçün bizə lazım olacaq 350 qram yağlı dana əti, 1 ədəd soğan, 2 diş sarımsaq, 1 ədəd qırmızı bibər, 1 ədəd yaşıl bibər, 1 ədəd pomidor. Hamısını maşından çəkmişəm. Bir dəstə cəfərini xırda-xırda doğradım, üzərinə duz və iyot əlavə etdim. Sizlər istəyirsinizsə fərqli ədviatlardan da istifadə edə bilərsiniz. 1 saat keçdi, xəmir çox gözəl mayalandı. Əlimlə təkrar yoğurub forma verirəm. Kiçik hissələrə bölüb kündə edirəm. Xəmirin üzərinə biraz un səptim ki, yapışmasın. Uzunsoq formada açıram. Soba tavasına biraz un səptim. Açdığım xəmirləri bura yerləşdirib, içlikdən bir qaşıq qoydum və əlimlə yaxşıca hər tərəfinə yayıram. Bu formada qıraqlarını bir-birinə yapışdırıram. Əlimlə üzərinə biraz basıram ki, bişərkən xəmir açılmasın. Qalan kündələri də bu formada hazırlayıb soba havasında bişirəcəm. Bu ərzaqlarla bizdə 8 ədəd pide alındı. Əgər daha çox hazırlamaq istəyirsinizsə, ərzaqları artırın. Bir ədəd yumurta sarısını qarışdırıb üzərinə çəkirəm. Əncədən qızdırılmış 200 dərəcəli sobada pidələri bişirirəm. Qarasının üzərinə pendir əlavə etdim. Sizlər də istəyirsiniz, hər hansı bir əriyən pendir əlavə edə bilərsiniz. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Kanalıma abunə olmağı, fikirlərinizi rəy bölməsində mənimlə paylaşmağı unutmayın. Hələlik